Amal olub, mən olmuşam Elvin olub. Elvinlə mən e, e, onların e, demək olar ki, e, Amal özü də karateçi olub və başqa növlərdən Avropa dünya çempionu olub. E, sonra Elvinlə e, bizim dostluğumuz Elvin Bakşov olub Sumqayıt şəhərində və biz e, institutdan hardasa bir 10 il, 12 il var ki, biz dostuq. Artıq e, 5-ci ildir ki, biz danışmırıq. Və o, e, aramızda bilirsiniz, e, dostluq e, temalarını mən e, verlişdə belə sadalamaq istəmirəm də. Onun e, onun üçün ola bilər səhv mənə, mənim üçün. Ümumiyyətlə dostların arasında səhv olmamalıdır. Nöqsan ola bilər ki, e, Elvin üçün mən hardasa düzgün eləməmişəm və düşünürəm ki, hansısa hərəkət və indi də düşünürəm ki, hansısa bir hərəkətimi ona düzgün eləməmişəm. Əgər e, indiki səhvlərini anlayırsan. Mən anlıyıram, niyə anlamıram ki? Bə İnsan deyilə. Bəs onun səhvlərini? Bəlkə o deyil, onun öz aləmində onun səhvi yoxdur. B və həqiqətən də üçüncü şəxs var. E, üçüncü şəxs deyəndə biz artıq e, üçüncü şəxs deyəndə ola bilər ki, var, bəlkə də var. Amma ki biz artıq e, böyük e, insanlarıq, amma bir şey deyim ki, e, baxın biz necə dostluq ki, Hı -hı. biz Bir dəfə olsun kəlmə kəsməmişik 5 ildə. Bir cə dəfə olsun nə o mənə zəng edib yaxşı günümdə? Heç kim can atmayıb. Nə günü. pis günümdə zəng eləmiyib. Məni bir dəfə yığmıb. Nə də mən ona yığmamışam. Amma mənim anam rəhmətə gedəndə səhər elə fikirlə rəhmətə gedən günün yarım saatdan sonra 40-a qədər orada oldu amma mən salam vermirəm. Sənə salam vermirəm. Amma o mənim e, ən pis günümdür. Dostu harda? Yaxşı günümdə olmayıb. O ki, yaxşı gündə hamı olur. Əməm ən pis günümdə, ən pis günümdə, yəni ki, orada olub da. Yəni mən olmamışam gedib qəbr üstünə oradan şəkil atıblar ki, burdadır.